İş üçün əvvəl Azərbaycanda bələdiyyə seçkiləri keçirildi. Bu seçkilərdə əvvəlkilər kimi qanun pozuntusundan bol oldu. Yenə karusel, seçki qutusuna topa bülten atma, jurnalistlərin çəkilişinə mani olmaq, müşahidəçilərin işini çətinləşdirmək və s. Mikroskop Media bu qanun pozuntularına görə hansı cəzaların tətbiq edilməli olduğunu araşdırdı. Qaradağ rayon 11 sali seçki dairəsinin 28 sali məntəqəsinin sədri Namiq Cəfərov bu məntəqədə qeydiyyatda olmayan adamların səs verməsinə şərait yaradır. O bunu həmin adamları şəxsən tanıması ilə əsaslandırır. Tanışlıqla səs verirlər. Tanışlıqla səs vermirlər. Qəsəbənin adamları. Amma qeydiyyatda deyirlər. Qeydiyyatda deyirlər. Qəsəbənin adamlarıdır. Təzə bina tikiblər, orada yaşayırlar. Biz də tanıyırıq. Ona görə bələdiyyəni seçməyə ixtiyarı var. Bu qanun pozuntusu sübuta yetirilərsə, o seçki sənədlərinin saxtalaşdırılması və ya saxta sənədlərin təqdim edilməsi, bilə-bilə səslərin düzgün hesablanmamasına görə 2500 manatdan 5000 manata dək miqdarda cərimə və ya 2 ilə dək müddətə islah işlərinə cəlb edilə bilər. 28 saylı sabunçu üçün seçki dairəsi 9 saylı seçki məntəqəsində olan bu xanımlar isə rayon qeydiyyatlı olsalar da sabunçu da başqasının yerinə səs verirlər. Fatma adlarım. Qeydiyyatsız kimi yəqin ki, yazıldı bu. Öz adınızı gördünüz orada? Öz adımı tam görmədim deyə bu. Bu sübuta yetirilərsə, onlar seçki sənədlərinin başqa şəxslər tərəfindən saxtalaşdırılması, saxta sənədlərin təqdim edilməsi, başqalarının yerinə səs verilməsi ittihamı ilə 2500 manatdan 5000 manata dək miqdarda cərimə və ya bir ilə dək müddətə islah işlərinə cəlb edilə bilərlər. Siz hal-hazırda etdiyinizi danırsınız burada, mən video çəkmişəm. 23 saylı Nəsimi Səbaya seçki dairəsi, 26 saylı seçki məntəqəsi. Bu video günorta saatlarında çəkilib. Məntəqə üzvləri təxminən saat 13:00-a qədər bütün seçicilərin sağ əlinin baş barmağına işarələyici sprey vurublar. Bu isə qanun pozuntusudur. İşarələyici sprey sağ yox, sol əlin baş barmağına vurulmalıdır. Bu qanun pozuntusu isə həmin məntəqədəki səslərin ləğvinə qədər gedib çıxa bilər. İnsanların ancaq sağ barmağına vurmuşsunuz da, yəni sprey. Siz video var, siz mənə orada demişsiniz ki, siz sağ barmağınız, sübut edin ki, sağ barmağınız. Mən özüm görmüşəm və çəkmişəm. Üzr istəyirəm, sprey hansı əlinə vurdunuz? Sağ əlin baş barmağı. Sağ əlin baş barmağı. Sol əl deyil bəs. Sprey sol əlinə vurulmur. Necə, hər məntəqə üçün ayrı qayda olur. Mən özüm görmüşəm və çəkmişəm. Məntəqə sədrinin günahı sübuta yetirilərsə, onu seçkinin nəticələrinə təsir məqsədi ilə vəzifə səlahiyyətlərindən sui-istifadə etmək ittihamı ilə 3 ilədək müddətə müəyyən vəzifə tutma və ya müəyyən fəaliyyətlə məşğul olma hüququndan məhrum edilməklə, əmlakı müsadirə olunmaqla 3 ildən 7 ilədək müddətə azadlıqdan məhrum etmə cəzası gözləyir. Siz özünüz mənə dediniz, əlbəttə ki, sağ barmağa vururuq. Siz hal-hazırda etdiyinizi danırsınız burada. Mən video çəkmişəm.